Salam əziz izləyicilər, bugün biz sizə yay salatı hazırlayacağıq. Gəlin indi hazırlayaq. Bunun üçün bizə kahı lazımdır. Pomidor, xiyar, zeytun, qırmızı kələm, ağ pendir, cəfəri, reyhan, göy soğan. Bunları biz doğramışıq. Kahını əlavə edirik. Xiyarı, zeytunu, pomidoru, cəfəri, reyhan, göy soğan, qırmızı kələm və ağ pendiri əlavə edirik. Və qarışdırırıq. Biz buna tuz əlavə etmirik. Kim istəsə vura bilər. Qarışdırdıqdan sonra bura zeytun yağı əlavə edirik bir az. Bu da zövqə görədir. Kim istəsə vurmaya da bilər. Salatımız hazırdır. Siz də hazırlayın. Nuş olsun. Kanalıma abunə olub, like etməyi unutmayın. Sağ olun.